Əməkdaşımız Əkbərlə canlı bağlantı qururuq. Əkbər bizə tıxacların aradan qaldırılması üçün atılan növbəti addımdan xəbər verəcək. Əkbər, sabahın xeyir, söz səndədir. Salam Sərdar, salam Kübra, hər vaxtınız xeyir olsun. Bizi izləyənləri də mən buradan salamlayıram. Bugün bura canlı yayıma çıxmağında məqsəd sizə bir yeni bir informasiyanı çatdırmaqdır. Demək olar ki, əksər sürücülərin narazı olduğu məqamlardan biri də tıxac məsələsidir. Demək olar ki, sürücülər günün müəyyən bir vaxtında tıxaclarla üz-üzə qalırlar. Onlar bəziləri iddia edirlər ki, tıxacın yaranmasına səbəb, yəni tıxaca təkan verən amillərdən biri də işıqforlarda saniyə sisteminin düzgün tənzimlənməməsidir. Elə bunu görən, belə deyək, bunu hiss edən aidiyyatı qurumlar da artıq hərəkətə keçməyə başlayıblar. Bir sıra küçələrdə monitorinqlər aparıblar və aşkar ediblər ki, həqiqətən də paytaxtın bir sıra küçələrində işıqforların saniyə sistemlərini tənzimləmək lazımdır. Məsələn, Səməd Vurğun və Şamil Əzbəyov küçələrində, yəqin ki, digər bir planda həmin görüntüləri görürsünüz, həmin yerdə monitorun keçirdiblər və işıqforun qırmızı işığının saniyəsini azaldıblar, yaşıl işığın saniyəsini çoxaldıblar. Bu da təbii ki, həmin yolda tıxacların qismən aradan qaldırılmasına nail olmaq üçündür. Lakin bu ideyanı ardıcıl olaraq davam etdirmək lazımdır. Çünki paytaxtın elə küçələri var ki, həqiqətən orada qırmızı işıqda tıxacı biz müşahidə edə bilirik. Məsələn, elə olduğum ərazidə Həsən bəy Zərdabi ilə Şərifzadə küçəsinin kəsişməsində yerləşən bu işıqforda da demək olar ki, yəni burada da yeni bir layihə hazırlamaq lazımdır. Çünki burada da qırmızı işığın saniyəsi, mən təxmini canlı yayıma çıxmamışdan qabaq hesabladım. Təxminən 70 saniyə qırmızı işıq yanır, 17 saniyə, 20 saniyə isə yaşıl işıq yanır və ona görə də bu yolda, yəqin ki, bu yoldan istifadə edənlər görə bilər ki, səhər saatlarında və axşam saatlarında daha çox sıxlıq əmələ gəlir. Məsələn, istəyərdim operator müraibdən xahiş edeyim, həmin yolu çəksin. Düzdür, hazırda yaşıl ışıq yanıb deyə maşınlar hərəkət edirlər, amma qırmızı ışıq yanandan sonra gördüyünüz kimi təxminən yolun başlandığı, döngənin olduğu yerdən ta işıqfora qədər tıxacı biz müşahidə eləyə bilirik və aidiyyatı qurumlar da ümid edirəm ki, bunu nəzərə alarlar və bu küçədə də işıqforların tənzimlənməsinə nail ola bilərik. Bizdən bu qədər, söz sizdədir. Təşəkkür edirik Əkbər, bu Əkbər Allah verdiydi bizə yol hərəkətində olunan yeniliklərlə bağlı məlumat verdi.